Qoç bürcü 9 aprel 2025-ci il ən asan gün deyil. Həmişə tez bir zamanda ümumi dil tapsanız belə başqaları ilə razılaşmaq çətin olacaq. Bu ümumi səbəbə zərər verə bilər. Buna görə də qoçların əksəriyyətinin əməkdaşlıq etməsi və yersiz inadkarlıq göstərməməsi vacibdir. Həqiqətən istəsəniz də vəzifələrinizə laqeyd yanaşmayın. Əks halda reputasiyanızı korlayacaqsınız. Axşam saatlarında yaxınlarınızla münasibətlərdə xırda problemlər yarana bilər. Bəzi köhnə ziddiyyətlər sizə özlərini xatırladacaq. Amma istəsəniz onları həll edə biləcəksiniz. Buğa bürcü 9 aprel 2025-ci il. Başqalarını bir baxışda başa düşə biləcəksiniz. Ona görə də onlar sizə istənilən məsələdə məmnuniyyətlə kömək edəcəklər. Bir çox buğa qaçırmamaq vacib olan əlverişli perspektivlərə sahib olacaq. Xarici tərəfdaşlarla əlaqələr qurmaq, mümkün danışıqlar aparmaq üçün əla vaxtdır. Təcrübəli dostların məsləhətlərinə laqeyd yanaşmayın. Onlar sizə düzgün fikirlər verəcək. Vəziyyətə başqa tərəfdən baxmağınıza kömək edəcəklər. Axşam qohumların və ya dostların problemlərinin həllinə həsr edilməli olacaq, lakin bu sizi bir-birinizə daha da yaxınlaşdıracaq. Əkizlər bürcü 9 aprel 2025-ci il qeyri-adi əlverişli gündür. İstənilən çətinliyin öhdəsindən gələcəksiniz. Hətta başqalarının yaxınlaşmağa cəsarət etmədiyi vəzifələri də həll edəcəksiniz. Fikirləriniz rəhbərlik tərəfindən yüksək qiymətləndiriləcək. Bir çox əkizlər karyera nərdivanına sürətlə yüksəlmə şansı əldə edəcəklər. Bağlanmış sövdələşmələr arzu olunan qazancı gətirəcək. Yeni əməkdaşlıq uzun və sərfəli olacaqdır. Baxış nöqtələriniz həmişə üst-üstə düşməsə belə, digər insanları başa düşmək sizin üçün asan olacaq. Hər kəslə ortaq bir dil tapa uzun müddətdir ki, öz tərəfinizdə olan pis niyyətli insanları qazana biləcəksiniz. Axşam şəxsi həyatınızda xoş sürprizlər gətirəcək. Xərçəng bürcü 9 aprel 2025-ci il. Çətin gündür, amma çoxlu yaxşı anlar da olacaq. Səhər saatlarında qərarlar qəbul etmək və prioritetləri təyin etmək çətin olacaq. Buna görə də səbirli olun. Bütün detalları götürün, vəziyyət haqqında düşünmək üçün özünüzə kifayət qədər vaxt verin. İşinizdə sizə kömək edəcək həmkarlarınıza ümid etməməlisiniz. Onlar sizdən imtina etməyəcəklər. Lakin siz hər şeyi öz əllərinizlə çox da sürətli idarə edə bilərsiniz. Bir çox xərçənglər tezliklə işlərini xeyli asanlaşdıracaq və karyera yüksəlişi şanslarını artıracaq bir şey öyrənə biləcəklər. Axşam saatlarında sizin üçün önəmli insanlardan xoş xəbər gözləməlisiniz. Şir bürcü 9 aprel 2025-ci il. Gərgin və aktiv gündür. İntellektual qabiliyyətləriniz kəskinləşəcək. Buna görə də ən çətin işlərin öhdəsindən yaxşı gələcəksiniz. Bir çox şirlər yeni bir şey öyrənə biləcəklər və bu bilik mütləq tezliklə faydalı olacaq. Doğru an gələcək. İdeyalarınızı həyata keçirmək, konstruktiv təkliflər vermək mümkün olacaq. Rəhbərlik sizin həvəsinizi qiymətləndirəcək. Xoş xəbərlər almağınız mümkündür. Cazibədarlığınız artacaq. Bu da başqalarının diqqətinə yayılmayacaq. Həyatınıza əhəmiyyətli dərəcədə təsir edəcək bir çox perspektivli tanışlıqlar edə biləcəksiniz. Qız bürcü 9 aprel 2025-ci il. Gün çətin başlayacaq, amma hər şey tez yaxşılaşacaq. Səhər saatlarında bir çox qızlar impulsiv hərəkətlərə və tələsik qərarlara meyil olacaqlar. Əsəbilik artacaq. Bu da başqaları ilə münasibətlərə yaxşı təsir göstərməyəcək. Bu yeni layihələrə başlamaq üçün yaxşı vaxt deyil. Aktual məsələlərin üzərində cəmlənmək daha müdrikdir. Tədricən müsbət tendensiyalar üstünlük təşkil edəcək. Siz emosiyaların öhdəsindən gələcək, bir çox vacib işlərin öhdəsindən gələcəksiniz. Yüksək səviyyəli həmkarların məsləhətləri faydalı və vaxtında olacaq. Tərəzi bürcü 9 aprel 2025-ci il. Ziddiyyətli gündür. Səhər çətin olacaq. Başqaları ilə danışıqlar aparmaq həmişəkindən daha çətin olacaq. Vacib qərarlar qəbul etmək üçün yaxşı vaxt deyil. Əksər tərəzilər yaxşı olar ki, diqqətini rutin işlərə yönəltsinlər və həmkarları ilə söhbətlər və nəticəsiz fikirlər kimi diqqəti yayındıran şeylərdən qaçsınlar. Əgər emosiyalarınızın öhdəsindən gələ bilsəniz və pozitiv qala bilsəniz, günün qalan hissəsi yaxşı keçəcək. İntuisiyanız kəskinləşəcək. Qeyri-müəyyən situasiyalardan çıxış yolu təklif edəcək. Günün ikinci yarısı dostlar və yaxınlarla ünsiyyət üçün əlverişlidir. Əqrəb bürcü 9 aprel 2025-ci il. Günün ilk yarısı xüsusilə uğurlu olacaq. Ona görə də vaxt itirməyin. Yeni bir şey öyrənmək üçün əlverişli zamandır. Ən çətin qeyri-adi tapşırıqlar belə sizin səlahiyyətinizdə olacaq. Bir çox əqrəblər uzun müddət dil tapa bilmədikləri insanlarla razılığa gələ biləcəklər. Qısa işgüzar səfərlər üçün əlverişli zamandır. Bütün məsələləri zərrə qədər çətinlik çəkmədən həll etmək olar. Gün ortadan sonra fikirlərinizi toplamaq çətin olacaq. Vacib məsələləri axşama qədər təxirə salmayın. Mümkünsə istirahət etməyə, dincəlməyə və güc qazanmağa çalışın.
Ox atan bürcü 9 aprel 2025-ci il parlaq və hadisələrli gündür. İntuisiyanız dalana dirənmiş vəziyyətdən çıxış yolu tapmağa kömək edəcək. Başqalarının həll etməyə cəsarət etmədiyi məsələləri həll etmək asan olacaq. Bir çox ox atanlar rəhbərliyin gözünə mükəmməl olduqlarını sübut edəcək və karyera nərdivanını sürətlə dırmaşmaq imkanı əldə edəcəklər. Yeni bir şey öyrənmək üçün əlverişli zamandır. Bu bilik sizinlə uzun müddət qalacaq. Qətiyyət və əzmkarlıq təsirli nəticələr əldə etməyə kömək edəcək. Qeyri-adi dərəcədə inandırıcı və natiq olacaqsınız. Tezliklə həmkarlarınızdan tutmuş qohumlarınıza qədər müxtəlif insanlarla asanlıqla razılığa gələcəksiniz. Oğlaq bürcü 9 aprel 2025-ci il. Səhər çətin olacaq, amma sonra hər şey düzələcək. Səbirli olun. Qərar qəbul etməyə, fikirlərinizi ifadə etməyə tələsməyin. Bir çox oğlaqlar konsentrasiya və dəqiqlik tələb edən hər işləri görməkdə çətinlik çəkəcəklər. Ona görə də mümkünsə bunu gec vaxta qoymağa və həmkarlarınızdan kömək istəməyə dəyər. Bəzi etibarlı tərəfdaşlar sizi ruhdan sala bilər, lakin bu ciddi problemlərə səbəb olmayacaq. Günün ikinci yarısında güc artımı və özünüzə inam hiss edəcəksiniz. Bütün təcili işlərin öhdəsindən gəlmək üçün vaxtınız olacaq. Dostlarınız və yoldaşlarınız çətin anlarda sizə dəstək olacaqlar. Dolça bürcü 9 aprel 2025-ci il qeyri-müəyyən bir gündür. Səhər ən çətin işlərin öhdəsindən gələ biləcəksiniz. Məhsuldarlığınız artacaq. Sağlam düşüncə və həyat təcrübəsi çətin vəziyyətlərdə həll yolları təklif edəcək. Həmkarlarınız və müttəfiqlərinizdən xahiş etsəniz köməyinizə gələcəklər. Bir çox dolçalar faydalı insanlarla əlaqələr qura və gələcək üçün onlardan dəstək ala biləcəklər. Günortadan sonra həssaslığınız daha da artacaq. Siz həmişəkindən daha həssas ola bilərsiniz. İşləri çox ciddiyə almayın. Bu dincliyinizi qorumağa kömək edəcək. Balıqlar bürcü 9 aprel 2025-ci il. Olduqca məşğul gündür. Başqaları ilə fikir ayrılıqlarından qaça bilməyəcəksiniz. Özünüzü idarə edə bilsəniz və nəyin bahasına olursa olsun, öz yolunuzda israr etməyə çalışmasanız, ciddi münaqişələrin baş vermə ehtimalını minimuma endirə bilərsiniz. Bu sövdələşmələr etmək, danışıqlar aparmaq üçün yaxşı vaxt deyil. Qarşılıqlı anlaşmaya nail olmaq həmişəkindən daha çətin olacaq. Eyni zamanda bir çox balıqlar çox maraqlı şeylər ortaya çıxara biləcək və tezliklə gəlirlərini artırmağın yolunu tapacaqlar. Günün ikinci yarısı planlar qurmaq, onları etibar etdiyiniz insanlarla müzakirə etmək üçün əlverişli zamandır.